Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Bugün sizə Yeni Romanı qəsəbəsində Pədək Marketin yaxınlığında yerləşən bu gözəl həyət evini təqdim etmək istəyirəm. Ev 2,5 yarım torpaq sahəsinin içərisində tikilib, yerdən 6 daş kürsüdədir. Hər bir şəraiti var, yeni təmirdən çıxmış evdir. Evin palvanına və çardağına girişi qoyulub. Dörd otaqlı evdir, ümumi sahəsi 130 kvadrat metrdir. Hörmətli izləyicilərim, evin qiymətini də sizlər üçün əvvəlcədən qeyd edirəm. Evin qiyməti 75 min manatdır. Real alıcıya qiymətdə indirim mümkündür. Hər tərəfi yaşayış sahəsidir. Tikinti zamanı bahalı və keyfiyyətli materiallardan istifadə edirəm. Bu evin zalını dört tərəfdən də qoşa daşından tikilib, kombi xəttləri çəkilib hazırdır. Evin qapıları bağlı qapılardır. Bu evin mətbəxidir. Məlumatlarını sizin üçün bir daha qeyd edirəm. Yeni Romanı qəsəbəsindədir. Pətək Marketin yaxınlığındadır. Betonla, kəmərlə tikilmiş evdir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. 4 otaq, 130 kvadrat metr sahəsidir. Evin sənədi çıxarışdır. Qiyməti 75 min manatdır. Real alıcı üçün endirim olunacaq. Tam aboylu, tam təmirli. Demək olar ki, giriyaş evdir. Hörmətli izləyicilər, bu kimi videoların davamını izləmək istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz. Bəyəndiyiniz evlərə rəy bildirməyi unutmayın. Videomu sonra da izlədinizsə, təşəkkür edirəm. Göz haqqınızı halal edin. Əlavə sualınız da olsa, nömrəm aşağıda qeyd etmişəm. Buyurun, zəng edin. Məlumat alın.